Film Dost.com saytının istifadəçilərini salam bayram. Bu gün mən sizə CorelDRAW proqramında belə bir effektin, belə bir formada şəkilin necə hazırlanmasını göstərəcəyəm. Yeni bir səhifə açsaq. Buradakı alətlərin içərisində burada deməli əsas fiqurlar bölməsini seçirik və burada ürəyi demək fiqurunu götürürük və burada demək çəkirik. Deməli bunu yəni ölçüsünə qalınlığına azaldaq, 0,1 mm eləyək. Biz bu ürək deməli fiqurunu deməli müəyyən ox ətrafında dairə şəklində kopyalayacağıq. Gəlin belə eləyək. Bu fiqur bizim bu deməli çərçivədən kənara çıxmasın deyə buna belə ölçü verək. 30'un 30'a böyle bir ölçü verək. Sonra ne edirik? Bizə deməli bunu eləmək üçün funksiyalar lazımdır. Aletler lazımdır. Deməli Alt Enter ve Alt F7 ilə bizə lazım olan funksiyaları gətiririk. Deyək ki biz bu funksiyadan istifadə edib bu qalınlığını artırıb azalda bilərik. Və yaxud bizə lazım olarsa demək rəngini dəyişmək və s. buradan edə bilərik. Və s. bu bizə lazım ola bilər. Və bir də burada belə bir bizə menyu lazımdır. Ne edirik biz? Deməli bunun üzerinde ikinci dəfə vuranda belə bir forma yaranır və burada dairə əmələ gəlir. Bu mərkəzi nöqtəni göstərir. Biz belə edəcəyik. Bunu götürüb deməli düz bunun aşağı istiqamətində belə təxminən düz ortasından aşağı qoyacağıq. Bu cür qoyacağıq. Bu cür qoyacağıq. Sonra burada biz buna deməli belə bir dərəcə verək, 45 dərəcə və basaq. Bunu belə də artıra bilərik və Ctrl D ilə də artıra bilərik və yaxud Ctrl Z ilə qaytara bilərik. Göründüyü kimi deməli bu ürək forması olan fiqur eyni deməli formada kopyalanır. Yox, əgər biz belə eritməsəydik, yəni biz bu dairəni istədiyimiz yerə qoysaydık, onda belə bir şey əmələ gələcəkdir. Fikir verseniz ürəklər deməli eyni formada düzülməyib. Ona görə də biz çalışmalıyıq ki bu dairəni deməli bu mərkəzin alt hissəsində tam ortasından aşağıda bir yerdə qoyaq. Deyək ki bura. Budur. Onda fərqli fikir verin. Necə? Mən eyni ölçülü, eyni formalı və eyni bucaq ətrafında bu demək kopyalanır. Bunu lap dəqiq eləmək üçün başqa üsullardan da istifadə edə bilərik. Yəni lap dəqiq eləmək istəyirsinizsə burada bu funksiyadan istifadə edin və burada deməli görək bunun arasındakı məsafə nə qədərdir? Bunu eləyək 4 baxaq deməli bunun mərkəzi buradır və biz bu xəttlə gəlib gördüyün kimi bu xəttlə gəlməliyik, bu ortayla gəlməliyik və bu orta yəni bunun mən orta yeri olasıdır.
burada setkanı götürə bilərik. Belə bir dəqiqliklə bunu kopyalaya bilərik. Budur. Sonra ne edirik? Sonra belə bir şey edə bilərik. Bunu biz deməli bir əvvəlcə bunları birləşdirək. Ctrl C. Sonra bunu biz deməli birləşdirmişik. Bunu indi gərək bunun tam mərkəzinə qoyaq. Onun üçün biz necə bilməliyik ki bu sahənin tam mərkəzi haradır? Sadəcə burada P-yi basırıq və bu tam mərkəzə düşür. Sonra nə edirik? Sonra bunu Ctrl U ilə yenə ayırırıq. Bu cür göründüyü kimi ayrıldı. İndi nə edəcəyik? Buradan dairəni götürürük və gəlirik bunun birinin ortasından vururuq və belə bir şey əmələ gəlir. Bunu ortaya qoyuruq və burada deməli tam ortaya qoyandan sonra burada deməli bastı iki dəfə mouse-un solunu basacağıq. Belə bir dairə əmələ gəldi. Sonra mouse-unu əlimizi çəkirik. Shift-i klaviyatura shift-i basılı saxlayırıq və sonra yenə də mouse-un solunu tutub basırıq və buraxmırıq. Mouse-un solunu buradan deməli çəkirik sürüşdə-sürüşdə kənara belə bir dairə əmələ gəlir. İndi biz mouse-un deməli solunu əvvəl buraxacaq, shift-i sonra buraxacaq. Bunun da elə 0.1. İndi istəyiriksə bizim bu dairə də ellips vari olmasın, tam dairə olsun. Onda biz bunun üzərində belə vuracaq. Burada biz bunu 137-dir, belə bunu 135. Onda tam dairə almış olacaq. İstəsə bunu biraz deməli kiçildə bilərik. Onda bunu eləyirik 130-a. Belə bir şey eləyə bilərik. Biz deməli ürəkləri burada ayırmışdı. İndi biz bunu çəkək kənara və ürəkləri yenə belə seçib Ctrl C ilə birləşdirək və bunları rəngləyək. Tutaq ki belə və sonra belə bir şey eləyək. Burada effektini verək. İstədiyimiz effekti verək. Sonra bunların deməli kənarları baxsaq qaradır. Bunun kənarlarını biz dəyişib sarı eləyə bilərik. Burada sağa basa bilərik. Burada sağa basa bilərik və ölçüsü dəyişə bilərik. Deyək ki 1 mm və yaxud eləyə bilərik. Burada onu eləyə bilərik 2 mm. Belə göründüyü kimi. Sonra bu dairənin içini biz deyək eləyək yaşıl. Buna da biz effekt verək belə və bunun da kənarını biz deyək ki sarı edə bilərik və 2 mm buzur edə bilərik. Bunu da qoyaq mərkəzi, bu mərkəzdə olduğu üçün bunu da biz P-yə bassaq, bu da düşəcək mərkəzə. İndi istəsək bunu arxaya, arxa fona vermək, sağa basıb burada belə bir arxa fona verəcək. Bu göründüyü kimi eynən belə bir forma almış oluruq. Ölçüsündə fərq var, amma eynən bir şeydir. Bugünkü video dəstəyimiz bu qədər.
Bu video dərsliyi sizlər üçün hazırladı Windows.com saytının administratoru Kamran Cavadov.